Səfər bəy, biz son vaxtlar nəyi müşahidə edirik? Qısa olaraq anons elərdik, deyək ki, Azərbaycan öz məhsullarını Rusiya bazarına çıxara bilmir. Amma bir neçə ildir ki, artıq bu hadisələr proqnozlaşdırılırdı. Yəni, iş adamları da buna hazır olmalıdır. Qısası, belə dönəmdə böhran strategiyası necə hazırlamalıdır, necə hazır olmalıdır bizim iş adamlarımız proseslərə? Əvvəlcə sizə və tamaşaçılarınıza uğurlu gün arzulayıram. Təbii ki, biz çətin bir dövrdə yaşayırıq. Bu son bir neçə ildir biz bunu görürük, hiss edirik. Böhranlar, kataklizmalar davam edir. Və əsas qəbul etməli məqam ondan ibarətdir ki, artıq biznes strategiyaları qurulduğu zaman bir mənalı qəbul etmək lazımdır ki, onlar elastik olmalıdır və çevik olmalıdır. Ətrafda baş verən dəyişikliyə hazır olmalıdır. Təbii ki, əsas istehlak bazarı dəyişirsə, alternativ istehlak bazarlarına yönəlmək lazımdır. Ancaq bunun planı indi olduğu zaman, indi qurulmağa başladığı zaman növbəti elastiklik dövrünə gələndə biz artıq başqa bir plan qurmalı olacaq. Bu baxımdan şirkətlər alternativləri həmişə gözdən keçirməlidirlər, həmişə alternativ proseslərə hazır olmalıdır. Bu hadisə 44 gündür baş verməyib. Ancaq bunun xəbərçisi uzun aylardır davam edirdi və hətta deyərdim ki, bir neçə il idi ki, bu prosesə dünya hazırlaşırdı. Hiss olunurdu ki, bir şeylər olacaq və bu deməkdir ki, bugün istehlakçılar alternativ istehlak bazarları ilə bağlı, istehsalçılar alternativ istehlak bazarları ilə planlarını artıq həmin ərəfələrdə qurmağa başlamalıydılar. Ancaq indiki vəziyyətdə bu proses daha intensiv hal alır. Eyni məhsulları, eyni kateqoriya olan məhsulların alternativ yerlərdə satışının həyata keçirilməsi üçün tədbirlər görməlidir. Alternativlər nədir? Başqa istehlakçı ölkələrin bazarları və yaxud da ki, daxili bazarda alternativ istiqamətlər seçilməlidir. Səfər bəy, söylədiyiniz kimi, müharibənin başlanacağı ilə bağlı öncədən də müxtəlif çağırışlar edilirdi. Artıq bir çox şirkətlər bunu ehtimal eləyirdilər, amma ekspertlərin bir qismi də dəfələrlə vurğuluyordu ki, geniş miqyaslı əməliyyatların keçirilməsi gözlənilmir. Bu səbəbdən də şirkətlər tam hazırlıqlı vəziyyətdə deyildilər, müəyyən ehtimallar var idi və artıq həmin dövr keçmişdə qalıb. Bizə bundan sonraki dövrdə şirkətlər nə etməlidir? Bu sual daha çox maraqlandırır və böhrandan çıxmaq üçün şirkətlər hansı addımları atmalıdırlar? Birinci növbədə təbii ki, artıq biz fakt qarşısında qaldığımızdan, artıq reallıqla hesablaşmalı olduğumuzdan real alternativ imkanlar nələrdir? Eyni kateqoriya məhsullarda yeri brendingə getirilməlidir. Deyək ki, xarici istehsal üçün nəzərdə tutulan məhsullar yerli istehsal istehlakçının marağını cəlb edəcək formaya, paketə salınmalıdır. Və yaxud da ki, eyni kateqoriya məhsulların alternativ bazarlarda, alternativ istehlak bazarında, biz konkret Rusiyadan danışırıq, amma ola bilər ki, bizim istehlak bazarımız Körfəz ölkələri olsun, Avropa ölkələri olsun və yaxud da ki, Amerika ölkələri olsun, həmin ölkələrin istehlakçının tələblərinə və qavramasına uyğunlaşdırılmalıdır və bu istiqamətdə proseslər aparılmalıdır. Deməli, ilkin variant alternativ bazarlarının axtarılmasıdır və biraz əvvəl də qeyd olunduğu kimi artıq bizim iş adamlarımız yubandılar, yəni bu bazarları tapmadılar və böhran şəraitini yaşayırlar. Bugünkü dövrdə strategiya, hansı istiqamətlər üzrə və hansı dövr üzrə hazırlanmalıdır? Və yaxud da daha uyğun strategiya hansıdır? Qısa, orta yoxsa uzun müddətli dövr üzrə? Bir mənalı uzun müddətli strategiyanın hazırlanması son 5 il göstərir ki, heç də uyğun deyil. Yəni, strategiya konstitusiya kimi bir şeydir. Onu hazırlayırsınız və siz ona riayət etməlisiniz. Uzun müddətli strategiya bir mənalı artıq heç bir işə yaramır. Qısa dönəmdə, ən yaxşı halda il yarım davam edəcək bir strategiyanın hazırlanması mümkündür ki, ancaq bu da dəmir qanun deyil. Bu, hər zaman elastik addımlara tabi olunmalıdır. Bunu proqramçılar yaxşı bilir. If belə olsa, belə olacaq. If belə olsa, belə olacaq. Bu tip faktorları özündə o strategiya əks etdirməlidir. Texniki olaraq isə sabahın nə olacağını biz bilmirik. Biz sadəcə proqnozlara hazır olmalıyıq və təqdim olunan ən pis proqnoz üzrə strategiyamızı qurmalıyıq. Necə ki, Çınar xanım vurguladı, bəzi ekspertlər deyirdilər ki, geniş miqyaslı bir hal almayacaq bu əməliyyatlar. Amma biz görürük ki, Azərbaycan şirkətlərində elələri var ki, onlar geniş miqyaslı bir vüsət aldığı təqdirdə hansı addım atacaqlarını düşünərək bir plan hazırlamışdılar və bugün o şirkətlər öz bazarlarında öz gəlirliklərini təmin edə bilirlər. Yəni, ən pis senariyaya biz hazır olmalıq. Gəlin, belə danışaq. Ən bəsit bir nümunə. Şirkətlər 8 növ böhranla üzləşirlər aşağı-yuxarı. Onlardan biri də təbii fövqəladə hadisələrdir. Bunun ən bariz nümunəsi COVID-dir.
Biz 5 il bundan öncə gəl, bizə desəydilər ki, biz küçəyə çıxa bilməyəcəyik, hamı maska taxacaq, şəhərlər boş olacaq. Biz buna yəqin ki, inanmazdıq və fantastik film kimi baxardıq. Amma bu reallığı biz yaşadıq. Deməli ki, hər şey mümkündür və mümkün olan ən pis şeyi bir şeyə hazırlaşmaq lazımdır. Hazır olmaq lazımdır. Səfər bəy, söyləyirsiniz ki, bir çox risklər mövcuddur və nəzərə alsaq ki, şirkətlər artıq uzun müddətdə həm də COVID-19-la bağlı müxtəlif risklərlə üz-üzədilər. Onun da nəticələri bu qədər gözlənilən deyildi. Daha uzun müddətli olduğu qapanmalar və məhdudiyyətlər sərhədlərin bağlanması fonunda şirkətlər onsuz da əziyyət çəkirdilər. İndi isə Rusiya-Ukrayna müharibəsinin fonunda eyni və yaxud da daha pis vəziyyətlə üzləşiblər. Məsələn, biz verilişimizdə də müzakirə eləmişdik. Şərab ixracı demək olar ki, dayanıb 70%-ni Rusiyaya göndərirdik. İndi isə bu bazarda da məhdudiyyətlər var, logistika problemləri var. Bütün bunların fonunda isə strategiya təklif edirsiniz. Söylürsünüz ki, uzun müddətli və qısa müddətli strategiyalar olmalıdır. Axı bunlar da həm də öncədən hazırlanması, indiki mərhələdə də yeni strategiyaların hazırlanması əlavə xərclər deməkdir. Uzun müddət COVID, daha sonra müharibənin təsirlərinə məruz qalmış şirkətlər bu nöqtəsindən necə gəlsinlər? Bilirsiniz, məsələ burasındadır ki, strategiya elə bir məfhumdur ki, bu olmazsa olmaz. Yəni, əgər bir şirkət qurulursa, bir komersiya fəaliyyəti göstərilirsə, siz istənilən halda strategiyanın hazırlanmasına, o strategiyanı hazırlayacaq mütəxəssislərin cəlbinə vəsait xərcləməlisiniz. Əgər bunu etmədiyiniz təqdirdə, təbii ki, baş verən kataklizmlar və yaxud da ki, baş verən hadisələr, biz hermetik mühitdə yaşamırıq. Dünyada çox az ölkə hermetikdir. Şimali Koreya kimi bir neçə ölkə var. Hermetik mühitdə yaşayırlar. Biz hermetik mühitdə yaşamırıq. Dünyada baş verən hadisələr bu və ya digər formada bizə təsir edəcək. Ona görə bunu düşünürəm ki, bir bəhanədir. Strategiyanın yazılmaması üçün argumentlərin gətirilməsi əslində bir bəhanədir. Bu, investisiya faktorudur. İnvestisiya yalnız məhsula, yalnız xidmətə olmamalıdır. O xidməti məhsulun bazara çıxarılma prosesindən öncəki hazırlıq prosesində də olmalıdır. Bəzən strategiyanın uzun-uzadı, qalın kitablar şəklində yazmağa çalışırlar. Buna gərək yoxdur. Sadəcə oturub düşünmək, ətraf mühitdə baş verən hadisələrə çevik reaksiya verə bilən mexanizmləri şirkət daxilində yaratmaq lazımdır. Bu, bir mənada birjalardakı fəaliyyətə oxşuyur. Siz birja brokerlərinin yəqin fəaliyyətini bəlkə də kənardan izləmişsiniz. Düşdü, qalxdı, alırıq, satırıq. Bu tip mövzulara oxşuyur, amma o qədər də intensiv deyil. Əgər siz fəaliyyətinizə, strategiyanıza, biznesinizə təsir edəcək əsas amilləri daxil etdiyiniz zaman, o amillərin təsir gücünə müvafiq olaraq alternativləri qısa müddətdə ürətə bilərsiniz, hazırlaya bilərsiniz. Bunun asan olduğunu heç kim demir. Biznes mübarizədir və biznes hər adamın işi deyil. Ona görə biznesmənlər adi insanlardan fərqlənirlər. Çətin bir işdir, amma cəmiyyət üçün, insanlar üçün, dövlət üçün faydalı bir fəaliyyətdir. Müflis olan sahibkar bunu həm də öz işçisinin əməkdaşına da izah eləməlidir. Çünki onlarla vidalaşmaq məcburiyyətində qala bilər və yaxud da əmək haqqını yubada bilər. Bəs bu daxili, şirkət daxilində bu strategiya, bu iş necə qurulmalıdır? Belə deyək, Azərbaycanda yəni, müflis olmaqla bağlı bir prosedur var. Hansı halda şirkət müflis sayıla bilər. Amma dünyada bu tip örnəklər çoxdur. Məsələn, 9-11 hadisələrindən sonra bir çox hava yolu şirkətləri müflis olmağın eşliyinə gəldilər. Çünki insanlar hava nəqliyyatından istifadə etməyə qorxurdular, çəkinirdilər. O şirkətlər nə etdilər? Bəziləri niş bazarlara fokuslandılar. Deyək ki, daha lüks segmentin qiymətini daha da bahalaşdırdılar və o nişi gücləndirdilər. Bəziləri isə low-coster xidmətini daha da gücləndirdilər insanları cəlb etmək üçün. Və burada başqa bir amil önəmli rol oynadı. Bir neçə şirkət bunu tətbiq elədi və bugün də həmin şirkətlər bazarda qalıblar, fəaliyyət göstərirlər, mənfəətlə işləyirlər. Bu şirkətlər performans əsaslı kompensasiya sistemini tətbiq elədilər. Yəni, şirkətin daxili kulturası elə quruldu ki, şirkətin hər bir əməkdaşı başa düşdü ki, bu şirkətin ayaqda qalması, fəaliyyətinin davam etdirilməsi üçün optimizasiya tədbirləri rasionaldır və şirkətə hər bir kəs mənfəət gətirilməlidir. Bu, havacılıq konsepsiyasında ciddi bir dəyişikliyə səbəb olur. Yəni, biz bəzən eşidirik ki, böhran həm də fürsətdir. Yəni, ciddi mənada o fürsətləri dəyərləndirmək lazımdır. Siz diqqət yetirsəniz, 9-11 hadisələrindən sonra dünyada low-costerların sayı sürətlə artmağa başladı, low-coster hava yollarının, Azərbaycanda da belə yerli şirkət var, artmağa başladı, bu artıq yeni bazar segmentinə gətirib çıxartdı.